Paytaxtın Nərimanov rayonu Tayyip Yusufov küçəsindəki çox mərtəbəli binada yanğın baş verib. Əraziyə aidiyyatı qurumların əməkdaşları, canlı qüvvəsi texnikası cəlb olunub və hazırda binada olan sakinlərin təxliyəsi həyata keçirilir. Sizə vəziyyət necədir? Yaxşı. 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 Köməklədilər. Çox sağ olun, köməklədilər. Neçənci mərtəbədə? 6-cı mərtəbədə. Yəni problem olmayıb heç bir şey. Yox, yox, yaxşıdır. Orada bütün mənzillərdən çıxardı hamı yoxsa? Bəli, bəli, çıxdıq. Bizə 2 nəfər müraciət edib. Yenidə 2 yardım olub, vəziyyət stabildir. Tayyip Yusufov küçəsində yerləşən 18 mərtəbəli yaşayış binasında yanğın haqqında 00:59 dəqiqədə məlumat daxil olmuşdur 112 xidmətinə. Dərhal bura yanğın yerinə xüsusi riskli xilas etmə dəstəsinin, həmçində yanğın mühafizə xidmətinin dəstələri cəlb olunmuşdur. Şəxsi heyətin çevikliyi nəticəsində və şücaəti nəticəsində binada 18 mərtəbəli yaşayış binasından 60 nəfər bina sakini təxliyə və xilas etmə işləri apararaq təhlükəsiz yerə xilas edilmişdir. Onlardan 24 nəfər azyaşlı körpə uşaq olmuşdur. Yerdə gördüyünüz kimi yanğın tamamilə söndürülüb, heç bir insana da xəsarət yetirilməyib. Ehtimal onu araşdırma aparacaq, təhqiqat aparılandan sonra əlavə məlumat mətbuata veriləcək. Yanğın mənfi bir mərtəbədə yerləşən mənzil oradan baş verib. Orada kommunikasiya xətləri yerləşir, kommunikasiya xətlərində yanğın baş verir və yuxarı 18-ci mərtəbə kimi davam edib. Yanğın nəticəsində 18 ədəd sayğac yanıb, 54 paqometr kabil ərimişdir. Yanğın zamanı evlərindən təxliyə olan sakinlər yanğın bitdikdən sonra, söndürüldükdən sonra öz evlərinə qayıdırlar.